çatlamıştı sen arada birim yok. Çatlamayı yer diyor. Hemen öndürler abi. Tamam. Yorulmayasın. Sağ ol. Sağ ol. Sağ olun. Bakışta durun. Ablası var elesin. Var elesin. Elde nesi yolmayasın. Yaşayışı görürsünüz. Bakın yani bu evde elinizi vicdanınıza koyun. Hansınız yaşayır. Gelip yaşayarsınız. Ona göre destek olmak lazımdır. Ben size indiye kimi yani bir tane pis bir şey göstermemişim. YouTube'a gelenden, YouTube'da olandan bir tane yani başka reçetimi görebilmezsiniz benim. İnşallah bundan sonra da ay kumar reklam edeyim, ay ne bileyim Mosbet, Bilixbet, ne bileyim ne böyle şeyler ben de görebilmezsiniz. Allah'ımıza and olsun ikisi de bütün kumar sayfeler, saytları bana teklif edir ki ayda 2000 dolar verey. Bizi reklam elə, mən demişəm ki, mən cəmaatın balasını qumara gətirə bilmərəm. Mənlidir. Mən pula görə öz şərəfimi sata bilmərəm. İndi mən belə bir şey deyim. Tutaq ki, mən qumarı reklam eləyim. Mosbeti, Bilixbeti onu reklam eləyim. Ondan gələn gəlirlə gedim kasıba verim. Qumarla kasıba mən haram yedizdirəcəm. Cəhənnəm odun yedizdirəcəm. Mən heç vaxt elə şey eləmərəm. Yəni Allahın buyurduğu kimi haramdır. Qumardır, içkidir, pis əməllərdir. Bunlardan biz uzaqıq. Allahın köməyi ilə. Bizə baxan çıxıl uşaqlardır. Yəni gənclərdir də indi onları biz yaxşı yola yönəltməliyik, yaxşı tərəfə yönəltməliyik. Görsə ki mən yəni qumar oynayıram, ona qumar təklif edirəm. Onun valideyni nə deyər? Mənə nə deyərlər? Yəni ümumiyyətlə yaxşı örnək olmaq lazımdır. Kiminsə başını allatmaq olmaz, millətin başını allatmaq olmaz. Hamının gözü tərəzidir. Hamı bilir kim nədir. Ona görə də mən heç kimə söz vurmuram, söz atmıram. Mənim yaşayışım, mənim düzgünlüyüm budur. Mən qumar reklam eləmirəm. Qarpız videosudur, yardım videosudur. Bunlar öz cibimin pulunu eləyərəm. Var pulum eləyərəm. Yoxdur deyərəm. Qardaş göndərin gedim eləyim. Allah sizi var eləsin. Ayarsan, sən yalansın xoşlamazsan. Xəyanəti bağışlamazsan. Hər kəsin qabağında düşsən. Ona görə sən düşsün əzizsən. Çarəsiz insan qapılarına. Neçə-neçə zindan qapılarına. Diqqətin və köməyin olubdu. Çünki cəsur ürəyin olubdu. Sən öz Allahın sevən insan. Qeyrət və ürək və qurban. Sadəliyin tazdı başında. Ad qazanmısan bu yaşında. Sən tək oğullar az olurlar. Şir ürəkli qoxmaz olurlar. Yaxşılar ibrətdi bizi üçün. Varlığı neymətdi bizi üçün. Assalamu alaikum dostlar, hər vaxtınız xeyir olsun. Qarpız videosuna yaxşı dəstək gəldiyinə görə, izlənmə gəldiyinə görə, gəliri yaxşı olduğuna görə həmən gəlirlə 3-cü videonu çəkirik inşallah. Qarpız videosu 3. Bu videonu bəyənib kanala abunə olmağı yaddan çıxartmayın. Yanında da 20 kilo ət. 20 kilo da ət paylayacaq. Elə bil ki, hər insan ət. Bir qarpız, bir dənə ət. Elə də paylayacaq. Videoları bəyənib kanala abunə olun. İnşallah bu videoların gəlməsi üçün sizin dəstəyiniz bizə bəs edir. Allah, bismillah deyə başlayaq işə. Siz də bismillah deyin, videonu bəyənin. Gəlsən qardaş. Abi, bir mi deyək? Qarpızlı. Yanında da ət. Qada. Bir dənə tələsməyin. Bir dənə belə zəhmət olmasın. Dur qardaş. Alan gəlsin. Alan gəlsin. Siz də sağ olun. Tamam.
Gözler etsin. Sağ ol. Var oğlum. Kadın siz de yaş bakalım. Sağ ol Melek. Allah sizi var eləsin. Allah sizin canınızı salamat eləsin. Arzularınıza çatasınız. Eldən əskik olmayasınız. Allah. Allah sağlar sizi ailəcə sizi çox görməsin. Tamam. Tamam. Birini de götür. Dört nəfər sözü elə. Birini de götür. O biri çatlamışdır. Sən əvəzdə birini verir. Çatlamı yiyəcəm. Sağ ol. Sağ ol. Var elə. Var elə. Elə nəsi olmuyor.